Salam hörmətli idmanda Instagram və idmanda 104 FM YouTube kanalının izləyiciləri. Hər birinizi ürəkdən salamlayıram. Bugün 20 yanvar faciəsindən 31 il ötür. Özümə borc və şərəf məmnuniyyət verdim ki, bugün də yenə növbəti bir videonu sizə təqdim edeyim. Hal-hazırda paytaxt Bakıda və Abşeron yarımadasında qusulu qar və qar yağır, əziz dostlar. Bölgələrimizdə isə artıq 40 cm qədər yağan qarın müşahidə edirik. Sabah axşama kimi ölkəmizdə qeyri-sabit hava hökm sürəcək. Bir il bundan öncə erməni təcavüzkarları və əslində qalsa bu 20 yanvar faciəsinin daha geniş şəkildə göstəriş verənləri və bunu ərsəyə gətirənlər də var, amma yenə də 20 yanvar faciəsi şəhid olanlarımız və bugün 2-ci Qarabağ savaşında qazanılmış uğur nəticəsində həm 1-ci Qarabağ müharibəsi, həm 20 yanvar faciəsində həlak olanların ruhları şaddır, əziz dostlar. Mən buna əminəm və Madmazel xoş gəldiniz. Hal-hazırda bir daha da söyləyirəm, sulu qar yağır, qar yağır. Bəzi paytaxt, bütün bəzi yerlərində, sulu qar bəzi yerlərində qarın yağdığını görürük. Allah istər 20 yanvar faciəsində, istər Xocalı faciəsində, istər 1-ci Qarabağ müharibəsində, istər 2-ci Qarabağ müharibəsində, zəfər savaşında vəfat edən şəhidlərimizə Allah'a rəhmət diləyib, ölənlərə, ailələrinə başsağlığı, səbir diləməkdən başqa imkanımız qalmır. 2855 şəhidimiz var 2-ci Qarabağ müharibəsində, 50 şəxs itkin düşüb, 1300-ə yaxın yaralımız var və biri Azərbaycan müstəqilliyi üçün misilsiz xidmətlər göstərirlər. Bugün şəhidlər xiyabanında bir izdiham var. Təbii pandemiya nəzərə alaraq 5-5 vətəndaşlar ora buraxılır. Sosial məsafə qaydalarına riayət etmək çərçivəsi ilə. Hər kəs öz vətəndaşlıq borcunu yerinə yetirir, əziz dostlar. Baxmayaraq ki, hava qarlı, çoğunlu olmağına baxmayın. Bildirim ki, sabahdan paytaxt Bakıda və Abşeron yarımadasında sulu qar, qar yağacaq, bəzi yerdə yağıntının intensiv olması gözlənir. Gündüz maksimal temperaturun 3 dərəcə, gecə isə 0 dərəcədə və ondan aşağı olması gözlənir. Bölgələrimizdə də hava qarlı, şaxtalı, çoğunlu, küləkli olacaq və ehtiyatlı olmaq lazımdır. Amma 5-ci gündən etibarən temperaturda yüksəlmə gözlənir. Əziz dostlar, biz 31 il keçməyinə baxmayaraq 19 yanvardan 20 yanvara keçən gecə, məsəl üçün mən açıq söyləyim ki, 94 təvəllüd olduğumdan o faciələri görməmişəm. Oxuduqlarımız, eşitdiklərimiz, danışılanlar və ekran vasitəsilə izlədiklərimizin şahidi. Amma rəhimsiz, vəhşicəsinə, hamilə qadınlar olsun, xanımlar olsun, yaşlılar olsun, uşaqlar olsun, fərqi yoxdur. Onlar üçün fərqi yoxdur. Biz bunu vətən zəfərində də gördük. Yəni, o qədər aciz bir insanlardırlar ki, gedərkən öz kondisionerlərini çıxardıb, mümtazlarını çıxardıb, dəmirlərinə kimi aparan bu qədər ilgənc bir məxluqdurlar. Mən onlara məxluq deyirəm. Yekunda gülən tərəf biz olduq. Təbii ki, müstəqilliyimiz uğrunda qanlar töküldü, canlar getdi, amma yenə də bu torpağın bir qarışını yağı düşmənə verməmək misiyasıyla. Hal-hazırda görürsünüz ki, yağıntı get-gedə artır və bu dəqiqədə də Şəhidlər Xiyabanı istiqamətində də İnsanların izdihamı davam edir, əziz dostlar. Bütün şəhidlərimizə Allah rəhmət diləyir. 20 yanvar faciəsini unutmayaq, unutdurmayaq. Qan yaddaşımızdır və bugün Azərbaycan Prezidenti İlham Əliyev
ölkənin birinci vitse-prezidenti Mehriban Əliyeva və dövlət və hökumət nümayəndələri Şəhidlər Xiyabanına gedərək şəhidlərin məzarını nəkli qoyub və onların xatirələri anılıb və onların xatirələri bizim üçün əbədidir. İdmanda 104 dəfə YouTube kanalına abunə ola bilərsiniz. Kanalımıza abunə sayı günbəgün artmaqda davam edir və hər birinizə abunə olduğunuza görə, videolarımızı bəyəndiyinizə görə, dostumuza çevirdiyinizə görə xüsusi sevgilər, təşəkkürlər, saygılar. Bu istiqamət Qara Qarayev istiqamətidir, dostlar. Avtomobillər şütür, bildiyiniz kimi 18 yanvardan etibarən Azərbaycanda SMS icazə sistemi ləğv olundu. 25 yanvardan etibarən bərbərxana və gözəllik salonları, kosmetika məhsulları olan yerlər açılacaq. 1 yanvardan, 2 fevraldan etibarən isə vurğulaya bilərəm ki, restoran və kafelərin açılması gözlənilir. Eyni zamanda 25 yanvardan etibarən rayonlara gediş-gəlişin qədər olması, aprelin 1-nə kimi ölkəmizə karantin rejimi davam etməsi və maskadan istifadə istər açıq havada, istər qapalı havada məkanda mütləq əməli olunmalıdır. Əziz dostlar, hər birisə təşəkkürümü bildirirəm. Bu videonu açmaqda özümə borc bildim və İlyanlar vaciəsini anmaq, şəhidlərimizi anmaq missiyası ilə bu videonu sizə təqdim etdik. Hər halda yağan qarı da, sulu qarı da şahidə olursunuz, dostlar. Hər birinizə dərin təşəkkürümü bildirirəm. İdmanda 104 dəfə YouTube kanalına abunə olub videolarımızı izləməyinizi, İdmanda Instagram səhifəsindən də bizi dostumuza çevirməyinizi istərdik. Yağıntı intensivləşir və mən də videomuzu bağlayıram. Bir daha da şəhidlərimizi ehtiramla anıram, əziz dostlar.